Ben de hemşe oldum. Bak bu komşulardı, bak buradakiler komşulardı. Yakın, birinin hatırına değmeyeyim. Sakin, tek yaşayan. Zabbarov Feyruz ağamız oğlu, Ali Əliyev, Əlbal oğlu ilə biz oğluyam. Hadisə bugün sabah üzü saat 5-6 radələrində olub. Hadisənin necə törəndiyindən məlumatımız yoxdur. Tənha yaşayırdı. Sakit şəraitdə qonşular, yəni qonşu ilə filanla, rayonda elə səssi küylü pis yaşayış tərzi keçirtməyib. Bu olub da hadisədir. Nədən olub bilinmir. Hələ bilən yoxdur. Hadisən sabah-sabah eşitmişik. Hamı yuxudan durandan sonra eşitib ki, hə, Əliyin qapının ağzında vırıblar. Meyit morqdadır. Getmişik. Deyiblər ki, hə, 3 dənə bıçaq yarası alıb. 3 bıçaq yarasından yerindəcə ölüb. Daha niyə, nə səbəbdən, kim vırıbı bilmirik. Polis bilir, prokurorluq bilir. Deyəsən, həbs eləyiblər vıranları. Yəni, polis prokurorun işinə biz qarşısı deyilik. Hansı dərəcədə kimin nə günahı var özləri araşdıracaq, biz o barədə danışmağa da dəyməz, heç nə bilmirik. Heç nə bilmirik. Məhmədov Cabir Qaraxanoğlu, bu mərhum Əli ilə qonşuyuq. Səhər-səhər mən 8-də işə gedərkən mərhumun qapısının ağzında postpatrul maşını gördüm. Maraqlandım ki, bura niyə toplaşıblar? Sonra öyrəndim ki, əlini səhər-səhər tezdən bıçaqla vırıblar. Əli də bizlə qonşu olub, ondan heç bir pislik görməmişik. Şirin Salam Məliki vardı, qonşularla yadan hamısı ilə şirin rəftəri vardı. Mənim bildiyim bu qədər. Hadisə nədən törəndiyini də bilmirəm. İndi prokurorluq araşdırar, hər şey məlum olar da.